Hər kəs salamlar, mən Talıb. Bugün də sizlərlə birlikdə yeni bir Age of History 2 videosu ilə qarşınızdayam. Bugünkü videomuzda Age of History 2-də Bakı xanlığı ilə oynayacağıq. Həmin dediyim rusların düzəltdiyi bir mod var və bu modda çoxlu əyalətlər var. Gördüyünüz kimi Şirvan, Səlyan, Xırdalan, Şamaxı, İsmayıllı, Göyçay, Xızı, Bakı, Xaçmaz, Quba, Şəki, Mingəçevir. Sonra Naftalan, Beyləqan, yəni Azərbaycanın demək olar ki, bütün şəhərləri var burada, şəhərləri və rayonları. Bu günləri isə biz Bakı xanlığı ilə birlikdə oynayıb Azərbaycanı quracağıq və Azərbaycanı qurandan sonra bu serimiz burada bitəcək və gələn videoda ekranda gördüyünüz xanlıqlardan biri ilə yenidən oynayacağıq. Ona görə də şərhlərə yazın, gələn səfər hansı xanlıqla oynamağımı istəyirsinizsə. Bakı xanlığı olaraq ekonomiyamız yaxşıdır, 414 qızıl qazanırıq, Xızıda misal 160, Xaçmazda 186, Qubada 187-dir. Yəni, indi biz birinci olaraq ətrafımızdakı dövlətlərin güclərinə baxaq. İndi bu dəqiqə iki ölkə ilə sərhəddimiz var, iki xanlıqla, Şirvan xanlığı və Quba xanlığı. Burada Şirvanın əhalisi çoxdur deyə onlarla döyüşməyimiz heç məsləhətli deyil, yəni başlayan kimi oyun bizim üçün bitə bilər. Ona görə də kimlə döyüşəcəyik? Quba xanlığı ilə aramızda bir müharibə yaşanacaq. Ondan əvvəl biraz pul yığaq ki, yaxşı döyüşə bilək. Və bu oyun Bloody Europa 2 modudur. Çox çətin moddur, qarmaşıqdır. Ona görə də gərək yığdığımız əskərləri evlərinə yollamayaq. Hər şey ola bilər bu modda. 12.000 pulumuz oldu. Məncə 3.000 əskər basıb hücuma keçək. Yoxsa biraz da olsun, 4.000 nəfərlə işimizi rahat alaq. Çünki Quba xanlığı da yəni, zəif bir xanlıq deyil, bizə məğlub eləyə bilərlər. Bizə ona görə riskə girmək istəmirəm çox da. 78.000 əhalimiz var, onların 108.000 əhalisi var, 30.000 arada fərq var. Bu da bizə məğlub eləyə bilər. İnşallah olmaz, 3.254 nəfərlik ordu ilə birlikdə, ümumilikdə 4.004 nəfərlə Quba xanlığı ilə aramızda bir döyüş yaşanacaq. Xızıya girək. Bakı xanlığı 4.000 nəfərlə Xızıya girdi, arxasıca Qubaya əsas ordunu yönləndirəcəm. 2.100 nəfərlə Qubaya, yerdə qalan 1.700 nəfərlə isə Xaçmaza doğru irəliləyir qoşunlarımız. Qubanı və Xaçmazı ikisini də aldıq. Çox da itki vermədik. Bu çox yaxşı oldu. Düşmənə əskər yığmağa möhlət vermədən düşmənimizi məğlub elədik. İndi isə görə bütün torpaqlarını ala bilirikmi? Aldıq, əla oldu. Bütün torpaqlarını da özümüzə keçirdik. Bakı xanlığı olaraq Şirvanşahlar dövlətinin əvvəlki ərazilərinin böyük hissəsini almış vəziyyətdəyik. Növbəti hədəfimiz kim olsun? Burada əslində Azərbaycanı qurmaq üçün Şəkini alacaq, Gəncəni alacaq. Kartli krallığı ilə bir döyüşümüz olacaq. Burada Qarabağ xanlığı ilə döyüşümüz olacaq. Adı niyə belədir? Çünki rusların qurduğu bir moddur. Bunu dəyişmək olur, olmur. Sizdə elə bir şey eləyiblər ki, heç nə eləmək olmur. İrəvan, bir də ki, oyunda i hərfləri görsənmir, bu da qəribə bir şeydir. Bakı xanlığı olaraq burada Şirvan xanlığı ilə aramızdakı, Şirvanşahlar dövləti ilə aramızda çox böyük fərqlər var. Hər tərəfdən baxsaq, iki qat bizdən daha güclüdürlər. Şəki xanlığı da demək olar bizlə eyni güclədir, biraz ekonomi pulları çoxdur. Birinci mən deyirəm Şirvanşahlarla döyüşək, amma qalib gələ bilərik görəsən. Xəritənin daha qəşək görünməyi adına Şirvanşahlarla döyüşmək daha məsləhətlidir. Sizin fikirləriniz nədir? Yəni, hansı dövlətlə döyüşməyimiz məsləhətdə olar? Pulumuz yavaş-yavaş müsbətdə keçir və mən assimilasiyaları eləyərkən Talış xanlığından bizə bir müttəfiqlik mesaj gəldi və biz bunu qəbul elədik əlbəttə ki. Niyə qəbul elədik? Çünki müttəfiq lazımdır bizə. Yəni, müttəfiqimiz olduqca biz mən inanıram ki, burada daha tez bir zamanda Azərbaycanı qura biləcəyik və Talış xanlığı ilə müttəfiq olduq artıq. Bir müttəfiqimiz var, amma axırda onu da məqlub eləmək məcburiyyətindəyik, çünki Azərbaycanı qurmaq üçün Lənkəranı da almalıyıq. 14.000 pulum var və indi Şirvanşahlar dövləti ilə Azərbaycanın ən uzun müddət hakimiyyətdə qalan dövlətlərindən biri olub, onlarla bir döyüşümüz yaşanacaq. Ona görə də Bakıda 2.900 nəfərlik əskər alaq, bununla da birlikdə əskər sayımız 6.800 nəfərə qalxdı və Şirvanşahlara döyüş elan eləyəcəyi, amma belə tez amatör bir döyüş elan eləyə bilmərəm, ona görə də 2.000-2.000 əskərlərimi göndərim və əskərlər yerin tapsın, sərhədlərimizi qorusunlar, ondan sonra hücuma keçək. Savaş elan
iddiam o müttəfiqi yoxdur. Əgər işimiz çətinə düşsə, talış anlığında bu döyüşə çağıracaq. Amma görürəm, rahat alacaq, ehtiyac yoxdur. Yəni, alacağımız torpağı ikiyə bölməkdən salmışsın, özümüz alaqdır. Yəni ki, müttəfiq belə olsaq, əsas bizim öz qazanacağımız, öz mənfəətlərimiz irəlidir hər şeydən. Əskərlərimiz yığılsın, məncə bu ordu ilə sürətimizi ala bilməyib Cavad xanlığını da yox eləyə bilərik. Sabirabadda var olan bir xanlıqdır və Cavad xanlığına da giririk. An etibarı ilə çox gücləndik. Lənkəranla Talış xanlığı ilə müttəfiq olmasaydıq, oranı da alardıq. Hələ ki, saxlayaq, axırda alarıq. Ehtiyacımız ola bilər bir müttəfiqimizə. Ona görə də müttəfiq itirmək lazım deyil. Görürsən, bütün torpaqlarını ala bilirəm. Ala bilmədim. İndi pis deyil. Belə alsaq daha yaxşı. Və biz Bakı xanlığı olaraq bütün Şirvanşahlar ərazisini ala bilmədik. Amma böyük hissəsini alaraq Azərbaycanın ən böyük xanlıqlarından biri halına gəldik. 450 min nüfus və 9 min ekonomimiz var. Bununla da ən güclü xanlıqlardan biriyik. Növbəti hədəfimiz nə olacaq? 6000 nəfər qoşunla məncə bütün bu yanların hamısını toplamaq olar. Bir dənə Şəki xanlığından döyüşümüz yaşanacaq. Şəki xanlığı ilə döyüş asan da olacaq. Nə üçün? Çünki bir dənə sərhəddimiz var, o da Qubadır. Yəni, bütün ordumuzu bölmədən bir dəfəlik hücuma keçə biləcəyik. Asimilasiya işlərini hələ ki saxlayıram. Bir dənə bütün torpaqları alaq, pulumuz yığılsın, ondan sonra asimilasiya eləyəcəyik. Şəki paytaxtları ili sudur. Niyə Şəki deyil? Ya da oyunda səhv göstərilib. Qəşək ordu ilə gəldi Şəki xanlığı qarşımıza, böyük bir qoşunla çıxdılar və çox əskər itirdik burada. Çox dediyim, yəni, minə yaxın əskərimizi bu döyüşdə itirdik. Görək Şəki xanlığının torpaqlarının nə qədərini ala bilirik, hamısını ala bilirik. Qaldı bir dənə burada Şirvanşahlarla növbəti döyüşümüz olacaq və onu da almaq 36 tur. O tur müddətində biz biz Gəncə xanlığı ilə da bir döyüş yaşaya bilərik və qalib gələcəyik, ümid eləyirəm ki. İkinci döyüşümüz Gəncə xanlığı ilə olacaq. Gəncə xanlığına bir dənə döyüş elan eləyək. Ordular yerləşdi və hücuma keçək. Ən çətin döyüşümüz Gürcüstanla olacaq, çünki güclüdürlər, yəni. An etibarı ilə Gürcüstandan daha güclüyük. Pul olaraq bizdən yox, hər şeydən güclüyük, amma yenə də gərək əskər yığım döyüşüm. Yəni, əlimizdəki ordu ilə Gürcüstana ala bilmərik. Gəncə xanlığını da torpaqlarımıza sürətlə qataq və Qarabağ xanlığı ilə bir döyüş yaşayacaq indi. İnanmıram, çox əskər gətirə bilsinlər. Yəni, gətirsələr də problem yoxdur, amma nə bilim. Yox, gətirə bilərlər. 400 min əhali, 9 min ekonomiyalar var. O qədər də deyəndə ki, zəif deyirlər. Yəni, güclü bir xanlıqdır. Bu döyüş bizi biraz zəiflədə bilər. Ona görə Talış xanlığında bu döyüşə bizim yanımızda dəstək qüvvə kimi çağıracaq. Birlikdə hücum eləyək. Çünki tək başımıza asimilasiya eləməmişik deyə tək başımıza bu döyüşün altından çıxa bilmərik birdən. 400 dənə əskər elə bil ki, az olar. Burada asimilasiya olunmuş torpaqlardan 600 dənə. Bakıdan nə qədər əskər gələ bilər? O, Bakıdan 1600 nəfərlik qoşun çağıra bilirik. Bu qoşunun eləmə, öz torpağında oğurluq işlərinə məşğul olma. Neynirəm, aləmi vurdum bir-birinə, bir saniyə. Bu qoşunun 100 nəfəri gəlsin bura. Yerdə qalanın da hamısı gəlsin bu bölgəyə. Qoy, hər yerdə 2000-i tamamlayaq. Düzdür, bu Mingəçevirdə 2000 əskər olmayacaq, yenə də. Ayda, mən necə yaddan çıxarmışam. Düzdür, bu tərəfdən Talış xanlığı döyüşəcək, amma yenə də çox məncə riskə girməyə ehtiyac yoxdur. Burada 900 nəfər var, bunu da 900-ün yolla bura. Aşağı tərəfdən Talış xanlığı bizə dəstək olacaq, yenə də. Hər ehtimala qarşı əskər göndərmək lazımdır. Çünki Talış xanlığının da indi bu dəqiqə əlində 80 əskər var və pulunu hara xərclədiyini bilmirəm. Bəlkə heç indi bu dəqiqə pulları yoxdur. Yəni, özümüzü risk atmayaq. Asimilasiya işləri apara bilmirəm. Nəsə heç nə olmaz, apararıq birazdan. Sənlə sülhümüz 13 turdan sonra bitəcək. Urmiya haradadır? Urmiya uzaqdadır. Urmiya gələnə qədər biz Qarabağ xanlığını məğlub eləyərik. Bir müttəfiqlikləri var idi, amma biz
bu müttəfiqliyi yox sayaraq düşmənə hücuma keçirik. Beylaqanı ən çox hədəf kimi görürük. Beylaqan aldıq. Xankəndinə girəcəyik indi və Şuşaya, Laçına. 1000 nəfər də Şuşaya qalxsınlar görək. Yaxşı əsgər gətirdilər, amma işə yaramadı. Çünki biz daha böyük bir qoşunla hücuma keçdik və Talış xanlığını döyüşə çağırmaq yadımdan çıxıb. Yəni tək başımıza qalib gəldik. Gəlmişkən deyirəm elə Naxçıvanı da torpaqlarımıza qataq, qalsın bir dənə Şirvan və Talış xanlığı. A, yox, axırda Gürcüstanla döyüşərik, ən axıra saxlayıram onu. Ümid edirəm ki, çox böyük bir qoşun, gəl, Talış xanlığını da çağıram bu döyüşə. Ümid edirəm ki, çox böyük bir qoşun gətirə bilməzlər yəni üstümüzə. Çünki gətirsələr, sülh imzalamamışam deyə Qarabağ da əlimizdən gələcək. Bir dənə sülh imzalayayım özümü. Böyük risklə. A, deyən, mən bütün Qarabağ alınmərəm axı. Həqiqə döyüş o qədər də... A, bax, bu çox pis oldu. Bütün Qarabağı ala bilmədi. Bunu yaddan çıxarmışam. Mən deyirəm ki, aldım hər yeri. Amma bütün Naxçıvanı ala bilərik də, yəni. Yoxsa o da alınmır. Əskərlərim acılıqdan ölürlər, lanət olsun. Ayda, əskərlər. 3000 nəfər. Aa, mənim nə qədər əskərim öldü. Ayda, belə olan məzəy o. Ayda. Gəl indi o qədər əskər toplada təzədən. Bakının nüfuzu nə qədər? Əhali də azalıb. Bu əskərləri mən bir cür keçirməliyəm. Aha, hamı ilə də aram pisdir. Biz yaşayan böyük problem yaşayacaq. 3000 nəfər əskərimiz sərhəddin o tayında qaldı. Aha. İndi mən nəyəcəm? Nə var, razı gəl. Bilmirəm, səndə döyüşmüşəm, razı gəldi, gəlmək. 56, 83, oy, oy, oy. Bunlar bizlə razı gələn deyirlər, əskərlərimiz orada qırılacaq. Onda biz Bakıdan təzədən əskər götürək ona döyüşmək üçün. Mən bir dənə asimilasiyaları yenə eləyim. Biraz asimilasiya işləri gördüm, bir də ki, bu, biraz tur keçdim ki, sülhümüz bitsin. Elə bir dəfəli Qarabağ xanlığı ilə bir də bir döyüş edək və oyanları alaq yəni artıq. Çünki pulumuz var, amma əskər təyin edə bilmirik. Ən böyük problemimiz də an etibarı ilə budur yəni. Görək Qarabağ xanlığı ilə sülhümüz nə qədər müddətə bitəcək? 3 turdan sonra bitəcək. Yəni Bakıdan 2800 əskər götürək, yanına Xızıdan da əskər götürək. Aha, yenə götürə bilirəmsə Qubadan da götürək və yığdığımız bu əskərləri artıq görsüz daha çox əskər saxlaya bilirik himayəmizdə. Yığdığımız bu əskərləri sərhəddə yönləndirək, çünki artıq bir döyüş yaşanacaq və Qarabağda çox əyalət olduğu üçün hər yerə əskərlərimi bölmək məcburiyyətindəyəm. 2 tur müddətində də əskərlər gedib ora çatsınlar. Gördüyünüz kimi artıq qısa müddətdə Azərbaycanı demək olar ki, qurmuşuq Talış xanlığı, Gürcüstan və Şirvanla bir döyüşümüz yaşanmalıdır. Bura qədər izləmişsənsə videonu bəyənib kanala abunə olmağı yaddan çıxarma və şərhə gələn səfər hansı Azərbaycan xanlığı ilə oynamağımı istəyirsənsə onu yaz. Şərhlərdə ən çox bəyənilən xanlığla oynayacam. Yəni, biri misal yazıb ki, Talış xanlığı və buna digərlərindən daha çox bəyənmə gəlibsə həmin xanlığla oynayacam. Rahatlıqla aldıq. Ümid edirəm ki, bu səfər bütün torpaqlarını yəni, əlimizdə tuta biləcəyik. Şirvanın ətrafını bir dənə mühasirəyə alaq, onsuz da almışıq, yəni heç kimdən ticarət deyə bilmirlər, çünki bizim ordumuz onları mühasirəyə alıb hər tərəfdə Bakı xanlığının bayrağı dalğalanır. Qalıb bir dənə Bakı xanlığının Şirvanın özünün tamamı ilə almağı, onu da indi həyata keçirəcəyik. Əskərlər gedib oranı mühasirəyə alsın, biz də bir dənə sülhümüzü imzalayaq. Aa, deyən, kim? Hə, Urmiya bizə döyüş elan elədi, Çünki niyə? Çünki o Qarabağ xanlığının müttəfiqi idi. Normal olaraq da müttəfiqin qorumaq adına bizə hücum elədi. Sülh imzalandı böyük ehtimallar. Aha, sülh imzalandı qəşək. Başqa heç kim bir də o, 98. Ani bir hücum gələ bilər bizə. Dövlətimizi qurmuş ikən, yəni arxadan vurmasınlar da. Bir dənə belə bir şey olmasın. Gürcüstanla döyüş elan edir. Eləməyin, qardaş. Ermənilər yenə erməniliyə eləyə bilərlər, ona görə.
Əsgərlərimiz mühasirəyə aldı. Hər an, hər yerdən bizə döyüş elan oluna bilər. Ona görə biraz vəziyyət gərgindir. Hücuma keçin. Şirvanı da rahatlığıyla torpaqlarımıza qatdıq. İndi isə bütün ordunu yığıb son bir döyüş olaraq Gürcüstana hücuma keçəcəyik. Axırıncı döyüşümüz onlarla olacaq. Axırda isə Talış xanlığını özümüzə bağlayacağıq. Müttəfiq olaraq biz çox güclənmişik. Yəni gəlib bizə qatılsınlar. Tək qalsalar digər dövlətlər onları yox eləyəcək. Orduya baxıb, ordunun qarşısına yana bilməzlər də. Fikirləş hücum eləyirəm, məğlub oluruq da. Yana bilməzlər dedim 5 saniyədən sonra. Hər yerdən 400-400 əskər gətirək. İnanmıram, yəni çox böyük ordu deyə çünki bu. 10 minə yaxın qoşun var, gürcülər. Onsuz da bütün torpaqlarını istəmirəm. Yəni müəyyən qədər alacağım, sadəcə Şəmkiri mənə versinlər bəsimdir. Prosta mən necə belə bir səhv elədim yenə. Hələ çaşıram da. 10 min qoşundan hücum elədi. Amma mənim bir səhvimə görə ordunu hamısını bir yerə yönləndirdim və sərhəddimizdə boşluq yarandı. Bir dənə bunu dolduraq. Baxın, mən də çox irəliləmək istəmirəm. Bilirəm, siz də çox əhalimiz ölsün istəmirsiniz. Mən də istəmirəm. Ona görə belə deyirəm, gəlin. Kimdir mənə döyüş eləyən? Əhlət. Əhlət ardadır. Aa, bu pis olar. Gəlib birdən hücum eləyərlər. Bir dənə Şəmkiri mənə verin, sülhümüzü imzalayaq. Bir dənə torpaq alam, nə istəyirəm ki? Yoxsa girəcəm, bax. Razı gəlmirlər. Mən deyirəm ki, sülh yolu ilə, dostluqla bu işi həll edək, razı gəlmirlər. Mən neyinim bunlarla? Məcburən gələk bütün torpaqlarını əlimizə keçirək, xalqını qıraq, insanları ölsün. Mən deyirəm, heç kim ölmədən bu döyüşü bitirə bilərik, mənə qulaq asmZarafatçısı bunlar niyə razı gəlmirlər sülhə? Onsuz da demək olar ki, bütün torpaqlarını almışıq. Bax, yoruldum yemək hücum eləməkdən. Şəmkiri ver mənə, get. Başqa heç nə istəmirəm, bax, səndə. Deyir yox elə də mən, indi bütün torpaqlarını alacaq. Prosta videomuzun məqsədindən kənarlaşmış olarıq. Əhalin də yoxdur sənin, orada da basa bilmirsən, təmiz bankrotsan, mənlə niyə döyüşürsən? Və nəticə olaraq, bütün Gürcüstan bölgəsində aldıq, indi isə Azərbaycanı quracaq, Adiyan, Lənkəran qaldı. Növbəti ordumuzu müttəfiqimizin üstünə yolluyuruq. Burcuna qədər bizə müttəfiqliyə göndərmişdilər və qəbul eləmişdi, amma heç bir döyüşdə bir-birimizə kömək eləmədik. Çünki mən çox agresiv bir siyasət işlədərək bütün düşmənləri özümdə birləşdirdim. Bütün torpaqlarını almayacağım. Bir dənə Şəmkiri alın bəsdi və Şəmkiri aldıq. Azərbaycanı qurmağımıza sadəcə bir şəhər qalıb, Cənub bölgəsi. İnşallah, yəni mən imtihanımı verim, ikinci imtihanımı və qabiliyyət imtihanını. Ondan sonra bir yaxşıca bir mod düzəldəcəm. Azərbaycanın bütün rayonları və şəhərləri olacaq bir mod. Və müttəfiqimizə xəyanət elədik. Bu biraz pis oldu. Buruh moment. Əlimizdə neçə min qoşun var? 10 minə yaxın əskərimiz var və Azərbaycanı qurduq. Deyən bir dəqiqə, hələ qurmamışam. Vat, Azərbaycanı qurmaq üçün niyə bu bölgələri istəyirsən? Biz qurmuş sayaq, çünki ala biləcəyimiz qədər əyalətimizi almışıq da artıq. Azərbaycan qədər torpaqlarımız oldu. Gələn videoda hansı xanlığı ilə birlikdə Azərbaycanı qurmağımı istəyirsənsə, həmin xanlığın adını şərhə yaz. Bir də videonu bəyənib kanala abunə olun, çünki videoları izləyənlərin 70%-i kanala abunə deyil. Gələn videolarda görüşəndə ki, sağ olun, salamat qalın.